Normalda heç vaxt vlog tipli videolar çəkmirəm, amma istədim bu dəfə dəyişiklik eləyim. Həftəmin öz ətini paylaşım sizlərlə. Həftə deyəndə təxmini bir 7-10 gün, bax belə bir günlərimin öz ətidir. Təbii ki, nə baş verir hər şeyi çəkə bilmirəm. Xüsusilə də insanlarla görüşəndə onları çəkə bilmirəm və yaxud çəkmək istəmirəm. Nə çəkə bilmişəm onu göstərirəm. İlk olaraq t-shirtlərim gəldi trend yoldan. Əgər məni Instada izləmirsinizsə, çox şeylər qaçırırsınız. Çünki həmişə çox maraqlı və sərfəli məhsullar paylaşıram. Sonra biraz vaxt tapdım. Evdə turniki qoyduğum bir künc var. Ora pis gündə idi. Təmirdən sonra heç ora əl vurmamışdım. İstədim ki, oranı qəşəng təmizləyim, düzəldim, səliqəyə salım. Turniki çoxdan Bakıdan almışam, amma bu trenajor alətini Çindən sifariş vermişəm. Bu videoda da onu yoxluyurdum ki, görüm işləyirmi? Bəli, işləyir və çox qəşəng ağırlıqlar qoyub nəsə eləyə bilərsiniz. Bu isə ağır əşyaları daşımaq üçün, yəni alətdir. Bundan hər gün demək olar ki, istifadə edirəm, çünki evdə tez-tez əşyaların yerini dəyişirəm. Turnik yeri cızmasın deyə altına o təkərləri qoydum, çəkdim kənara və tozsoranladım. Çox ciddi şəkildə məsləhət görürəm ki, kabelsiz tozsoran alın özünüzə, insanın həyatını çox yaxşılaşdırır həqiqətən də. Yaxşı-yaxşı tozsoran yandan və siləndən sonra gözlədim qurusun və üstünə xalça sərdim. Bu xalçanı da Çindən sifariş vermişəm, altı sürüşməyən xüsusi bir xalçadır. Və turniki küncdən bu şəkildə qoydum ki, çox ayaq altına dolaşmasın. Evdə çoxlu qutularım var idi, qutularda qatladım, qoydum bir kənara. Bundan əlavə Çindən belə bir məhsul da sifariş vermişəm, divara vurmaq üçündür, paltar asmaq üçün. Ümumiyyətlə, heç vaxt balkona paltar sərmirəm, çünki toz olur, toz olanda geyinə bilmirəm. Ona görə evin içindən sərirəm və yerdən qoyulan yer tutur, ona görə divardan olandan 2 dənə sifariş verdim. Sadəcə özüm vurmaq istəmədim divara, dedim ki, divarı püskünə qoyaram, bir şəxs tapsam, o gözləyəcəm ki, gəlsin, vursun, yaxşı bir usta olsun. Bu videoda isə kokteyl düzəldirəm, kofe kokteyli, ən sevdiyim kokteyllərdən biridir. Bu həmin gün deyil desin, səhərsi gündür. Sadəcə süd, protein tozu, kollajen, belə şeyləri qatıram. Ən vacib isə kofedir. Kofe, adi instant kofedən də istifadə edə bilərsiniz, dəmləmə kofedən də istifadə edə bilərsiniz. Yəni, çox qəşəng, dadlı və doyumlu bir kokteyl alınır. Kokteylimi də içəndən sonra belə bir məhsul sifariş vermişdim, onu açdım. Printerdən istədiyiniz bir şəkili çıxardırsınız bunun üstünə. Bunlar xüsusi kağızlardır və paltarın üstünə ütülüyürsünüz. Yoxlamaq istəyirdim, sonra yadıma düşdü ki, ütü yoxdur evdə, ütü deyilən bir şey yoxdur. Ütü alıb sonra yoxlayacağım bunu. Yəni, istənilən paltarın üstünə çap eləyə bilərsiniz. Sonra bir ailəmin üzvünün ad günü idi, onun ad gününə görə bəzi məhsullar aldım. Təbii ki, mənim evimdə hamısı oradan-buradan alınma olunacaq. Evdə bişirilməni normalda mamam gətirir, amma mən ona əziyyət vermək istəmirəm. Yəni, onsuz da alırıq da hər şeyi. Tortu alanda həmişə iki növ alıram ki, hansını bəyənsələr onu yesinlər, çünki risk eləmək istəmirəm. Özdə az zaman tortları həmişə qəşəng olur. Bir də belə bir dondurmalar gördüm orada, onu da aldım. Oradan da həmişə istiot, ədviyyat və s. alıram. Az ara çox qəşəng məhsullar olur, qiymətlər də pis olmur. Yadınıza düşürsə bir dəfə ad günü videosunda yazmışdılar ki, niyə kebab yoxdur. Onun biraz xatırladım, güldüm. Bu dəfə başqa adamın ad günü idi, uşağın ad günü deyildi. Kebab sifariş verdim. Qoç ətin kebablarını çox bəyənirəm. Onsuz da bizim ailədə kebab sevən yoxdur. Axırda hamısı qaldı. Getdiyim məktəbdə harada var bəyənirlər? Bəli. Bəs sənin getdiyin zəhərən məktəbdə harada var bəyənirlər? Siz orada kimsə mənim haqqımda bir söz desə müdafiə edirsiniz məni? Qorxun, gedib oradan məktəbdə şüvənli eləyəm. Sonra mənə Yumiko hədiyə göndərmişdi, onu açdım, həm də ki, videosunu çəkdim, çox maraqlı məhsullar var idi. Yəqin ki, o videonu izləmişsiniz. TikTok videonun təsvirləri olsun ki, sildi, amma o birisi sosial medialarımda qalıb. Sonra özümə çamadan sifariş vermişdim, onu açıram bu videoda. Böyük çamadanım var, amma lap böyük, biraz yəni ehtiyac yoxdur ona. Biraz orta və kiçiyə yaxın bir, belə bir çamadan almaq istədim. Və keyfiyyətini çox bəyədim həqiqətən də, təkərləri də yaxşı. Yenə də qeyd edirəm ki, bu tipli məhsulların ən belə ideal versiyası, sərfəli versiyasını Instagram səhifəmdə tez-tez paylaşıram. Burada Miniso-nun baş ofisindəyəm, saçma fikir verməyin, buruq saç belədir. Görüşdən sonra getdim Amerikadan mənə həmin o McDonald's məhsulunu gətirən tanışımın yanına, çox sağ olsun. Və bu videonu artıq paylaşmışam, yəqin ki, baxmışsınız. Burada da başqa sifarişlərim gəlmişdi Çindən, onları açıram. Çoxlu özümə kepkalar aldım. Danışıq səsini çox da paylaşmıram, çünki videonun uzun olmağını istəmirəm. Amma bəzi qeyri-adi məhsullar almışdım. İnanmıram ki, bunu geyinim, amma maraqlı idi deyə aldım. Bəlkə həyətə zədə geyinərəm.
Sonra getdim Miniso'ya. Miniso'da bəzi çəkilişimiz var idi. Orada bəzi məhsulları həm də baxmağa getdim. Onların heyəti həqiqətən də çox səmimi insanlardılar. Çox bəyəndim orada. Burada da 3 qat espresso kofem var. Qəşəng məni oyatsın deyə. Dəniz molda baxıram ki, yuxarıdan kimsə məni çağırır. Görürəm ki, izləyicilərim imiş. Üzlərimi bağlayıram çünki yaşları azdı hər ehtimala qarşı. Miniso'nun işçiləri həqiqətən də çox mehriban insanlardılar. Mənə tez-tez deyirlər ki, Miniso'ya girəndə sən yadımıza düşürsən çünki orada qeyri-adi məhsullar var. Və həqiqətən təsadüf deməzdim, sanki həyatın bir parçasıdır ki, yəni məni dəvət elədilər, Miniso'da qəşəng çəkilişlərimiz olacaq inşallah. Səhifəni izləmədə qalın.